kəssən ama axırıncı hədisi sizin qulunuza ərz edirəm. Axırıncı hədis də bu. İmam Həsən Əsqəri və Salam buyurur. Məhəmməd ibn Osman əmrinin, kimdir Məhəmməd ibn Osman? İmam Amanın birinci səfiri. Allah onun ruhunu müqəddəsləşdirsin. Belə dediğini eşittim. Atamın belə dediğini eşittim. Əbu Muhammed Həsən ibn Əlidə atalarından rəvayət olunan yer üzü qiyamət gününə qədər Allahın məxluqları üzərində höccəti olmadan boş qalmayacaqdır. Və kim zamanının imamını tanımadan ölsə, cahiliyyət dövrünün ölümü halında ölmüşdür. Müşrikdir yəni. Xəbəri haqqında soruşdular. Mən də onun yanındaydım. O belə dedi. Bu gündüzün bir həqiqət olduğu tək həqiqətdir. Ona dedilər, ey Allah Rəsulunu, və səndən sonra höccət imam kimdir? Buyurdu. Məndən sonra imam və höccət oğlum, adını çəkmir, adıyla qeydolun, Həzrəti Məhdidir. Kim onu tanımadan ölsə, cahiliyyət ölümü halında ölmüşdür. Bilin ki, onun bir qeybi vardır ki, cahillər orada çətinliyə çıxır, cahillər. Batilə uyanlar həlak olacaq. Vaxt təyin edənlər isə yalan danışacaqlar. Sonra çıxacaqız. Sanki ağ bayraqlar görürəm ki, Nəcəfdə, Küfədə, onun başı üzərində dalgalanır. İnşallah. 11 imamda, İmam Zaman Ağa haqqında sizlərə hədis ərz elədim. İnşallah bir dəfə də qulaq asarsınız, burada fikir verirsiniz.